Silahın köçürülməsi ilə əlaqədar Hazırda əsas iki bura artıq istiqamətdə işlər tam sürətlə aparılır. Xilas etmə Qavqazlar işləri ilə Nazirliyinin əlaqədar axtarışlar gəmilərlə bütün gecəni davam etdirilib. Cəmi 7 gün, 2 Vixr 9 və 5 digər gəmilər 10 nömrəli platformanın söndürülməsi istiqamətində iş aparıblar. Bugün səhər saatlarından etibarən isə Fövqəladə Hallar Nazirliyinin və digər qurumların vertolyotları axtarışlara başlayıblar. Bu barədə dekabrın 7-sində saat 11-də keçirilən mətbuat konfransında Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin Azneft İstehsalat Birliyinin baş mühəndisi Bala Mirzə Ağarəhimov məlumat verib. Fövqəladə Hallar Nazirimiz, Sərhəd Qoşunları Komandanımız və Gəmçilik Qurumunun rəhbərliyi, şirkətin rəhbərliyi ilə birlikdə dənizdə günəşli yatağında 5 nömrəli platformada növbəti addımların hansı istiqamətdə aparılacağı haqda həm axtarışlarla əlaqədar, həm də platformanın söndürülməsi və yaranmış texniki problemlərin aradan qaldırılması ilə əlaqədar müşavirə keçirirlər. Hal-hazırdır ki, vaxta. İşlər tam sürəti ilə davam edir. Bugünkü, yəni, havanın şəraiti hələ ki bizə hər iki istiqamətdə, həm gəmilərlə, həm vertolyotla işi davam etdirməyə imkan verir. Təəssüflər olsun ki, bu vaxta qədər bizim, yəni, itkin düşmüş işçilərimizdən hələ ki tapılması mümkün olmayıb. Ancaq son məlumat bir saat bundan əvvələ qədər bizə məlumat daxil oldu. Buzovna ərazisində boş jiletlərin tapılması ilə görünməsi ilə əlaqədar. Biz ora əməkdaşlarımızı göndərdik. Məlum oldu ki, o jiletlər bizim işçilərə aidiyyatı yoxdur. Yəni, böyük ehtimalla bizə verilən məlumata görə bunlar balıqçı jiletləri olub. Onun sözlərinə görə səhər saatlarından geofizika gəmisi ilə neftdaşlarında 3 nəfərin axtarışı ilə əlaqədar 501 nömrəli platformanın suyun altında olan hissəsində axtarışlara başlanılıb. Dünən isə hava şəraitinin pis olması və suyun bulanıq olması axtarışlar üçün hər hansı effekt vermədi. Bugün dalğaların sabitləşməsi bizə imkan verir ki, axtarış işlərinin suyun altında da davam etdirək. İlk əvvəl 501 nömrəli, sonra isə yaxın estakadaların altında axtarışlar aparılacaq. Paralel olaraq bu sahədə də Fövqəladə Hallar Nazirliyinin helikopterləri axtarışları davam etdirir. Sevda Cəfərova, Şakir Qurbanov, Ümbət Məmmədov, Azərtac.